14 Dekabr 2020 yıl gece saat 12'den 18 Yanvar 2021 yıl gece saat 12'ye kadar Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisində, eləcə də Lənkəran, Masallı, Cəllabat, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmaili rayon mərkəzlərində 3 saatlik SMS icazə sistemi yenidən bərpa edildi. Qafqaz Info xəbər verir ki, SMS icazə aşağıdakı hallarda verilir. 1. Təxirə salınmaz tibbi zərurətlə və ya müalicə almaqla əlaqədar yaşayış yerini tərk etmək üçün şəhər daxilində 3 saat müddətinə verilir. Geri qayıdarkən gecikmə olarsa bu zaman həkim tərəfindən tibbi arayış təqdim olunacaq. 2. Ərzaq və ya digər gündəlik tələbat mallarının və dərman vasitələrinin alınması, bank, poç və digər xidmətlərdən istifadə etmək, eləcə də açıq havada vaxt keçirmək üçün gün ərzində bir dəfə 3 saatlik icazə verilir. 3. Yaxın qohumlarının dəfnində iştirak etmək üçün hər bir şəxs Daxili İşlər Nazirliyinin 102 zəng xidmətindən icazə almalıdır.